Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. Murad bəy, gəlin birinci sizi tamaşaçılarımıza təqdim edək. Murad Süleymanov, siz İlkin Süleymanova nəyisiniz? Əmsə olun. Hansı ki, Daxili İşlər Nazirliyində polis əməkdaşı olaraq çalışırsınız, bəli, eləmi? Bəli. Neçə müddətdir polis işləyirsiniz? 7 ildir. Xidməti əraziniz hara olub? Tovuz rayon. Nərminin axtarış istintaq qrupunda iştirak eləmişsiniz? Xeyr, mən məzuniyyət olmuşum o vaxtlar. Ümumiyyətlə, gəlin başdan başlayaq. Sizin özünüzə polis olaraq Nərminin itkin düşmə xəbəri necə gəldi çatdı? 21 günü, yox 22 günü mənim xəbərim olub. Bizim əməkdaşları kənddə görəndə. Noyabrın 22 günü, Nərminin itən günün səhərci günü. Sizin xəbəriniz oldu ki, həmkətliniz itib. Bəli. Axtarışları necə gedirdi Nərminin? Yaxşı. Sizdə məlumat var idi mi? Nərminin axtarışları necə gedir? Kimlər dindirilib bununla bağlı? Belə əmlərini aparmışdılar, əmr uşaqlarını aparırlar, dindirdilər. Bu istiqamətdə gedirdi. Sizin ümumiyyətlə məlumatınız var həmin istintaqdan? Xeyr. Polis olaraq məlumatınız yoxdur? Xeyr. Ancaq mətbuatda belə bir xəbər getdi ki, istintaq qrupunda siz də olmuşsunuz və hətta evlərdə axtarış aparılarkən siz İlkinin evində axtarış aparılmasına icazə verməmişsiniz. Bu həqiqət yoxsa yox? Xeyr, yalan. Mən heç bir əməkdaşə deməmişəm ki, bura girməyin, olmaz, elə bir söhbət olmayın. Murad bəy, gəlin qayıdaq yanğın olan günə. Bəli. Sizə xəbəri kim verdi? Siz ümumiyyətlə o hadisə yerinə necə gəldiniz, çıxdınız? Yanvarın 6-cı günü, axşam saat 7-8 radələrində evdə idim. Əm oğlu ilkin tərəfindən mənə zək gəldi. Tez çölə çıxınan, dayın Nacim cinin zavonun dibinə gəl. Gedəndə gördüm, Nacim dayım, bir də ilkin oradadır. Alıb yanırdı. Nəsə yanırdı. Yaxınlaşanda gördük ki, cəsəddir, meyiddir. Meyiddir, zəng elədim, birinci komandirmə məlumat verdim. Komandiriniz kimdir? Vüqar müəllim. Vüqar müəllim, nə dediniz? Bu barədə məlumat verdim, meydan olmağı barədə, yanan meydan olmağı barədə. O dedi, rəisə məlumat verim. O da dedi, mən də rəisə məlumat verim, dərhal məlumat verdik. Hətta Nazim dayım dedi, çəkəkmi? İlkin dedi, çəkəkmi? Dedim, hə, çəkəkcək, lazım olacaq bizə. Lazım olar, sındağa verərik ona. Dedi, hə, yaxşı. Çəkdik üçün, elə biz meydi söndürdük. Meydi söndürəndən sonra mən komandirin rəisinin nömrəsini zəng tutdum, rəisə zəng elədik. Rəisə məlumat verdim bu barədə, belə cəsədin olmağı barədə. Rəis zəng elədim, rəisə məlumat verəndə rəis mənə dedi ki, onun əynində qırmızı qutqa varmı? Dedim, bəli, var. Dedi, hə, yaxşı, özümüzdə gəlirik ora. Gəldilər, rəis dedi, ilk dəfə bu yanğını kim görüb? Həm oğlu ilkin özü yaxınlaşaraq dedi ki, mən görmüşəm belə. Oradan da dedilər, ilkinə dedilər, aparın şöbəyə apardılar, oradan ilkin şöbəyə apardılar ki, izahatını alacaq. Və səhərci günü ilkin girin evinə baxış keçirildi, həyətinə, bacasına, evlərinə baxış keçirildi, heç nə yox idi. Daha ki, 2 dəfə ya 3 dəfə bu onuna kimi baxış keçirilmişdi. Hətta dedilər ki, ilkinin heç nə yoxdur, buraxılacaq ilkin, narahat olmayın. Heç bir şey yoxdur. Bəs sonra nə oldu? Dəlillər, sübutlar, onlar haradan çıxdı? 9-u onunla keçən gecə, 4-5 radələrində mənə zəng gəldi, Azər müəllim var, əməliyyatçı onun tərəfindən. Yoldaşım durğuldu ki, sənin telefona zəng gəlir. Durdum, baxanda gördüm, Azər müəllimdir, götürdüm, mənə Udunitel istədi. Mənə dedi, Udunitelinizi varmı? Dedi, mənə var. Nə üçün istəyirdiniz? Bilmədim, dedi, Udunitelinizi varmı? Mən Udunitel çölə çıxanda gördüm, rəisin maşını, bir cipdir, əməkdaşlar var. Maşınlar var, əmim günün qapısının ağzında çoxdur. Mən odunu telməndən götürdülər, yuxarı çıxdılar. Mən elə bildim, əmim günün xəbəri var ki, bunlar budadır. Səhərçi günü əmim bilə bu mərdədə məlumat verəndə, əmim dedi, xeyr, qanunsuz giriftdilər. Evdə bizdən cəcəsiz əməliyyat getirdilər, nəsə eləyibdilər. Mən o nə elədilərində mənim xəbərim olmamışdı. Ev axtarışa gəlirsinizsə, yəni adətən polis ev axtarışa gələndə gündüz saatlarında ailə üzvlərinin iştirakı ilə axtarış aparır. Bəli. Və evə girmək üçün orada yer olmalıdır əllərində, elə bəli, deyilmi? Bəli. Gecənin səhərsi nə oldu bəs? Səhərsi günü səhərdən bir də gəldilər, amma oğlu ikini gətirdilər, nə yazdılar, nə pozdular, heç nədən xəbərimiz olmadı. Əmim gili, əmim uşaqların hamısını çıxartmışdılar evdən, heç kim yox idi. Birdən ikini gətirdilər, nə yazdı, nə pozdu, ona heç kimin xəbəri olmadı. Bu dəlillər, sübutlar bu o, polislərin... Gecədən sonra tapıldı. Gecə gəlib, tanımdan ki,
gecə gəlib baxış keçirmişdə, səhərçi günü bunlar tapıldı. Halbuki ona qədər 3 dəfə baxılmışdı. Bəlkə ya 3 dəfə baxılmışdı, heç nə yox idi. Bəli. Siz ümumiyyətlə evə girib baxmışdınızmı? Həyat bacaya qan izləri və yaxud da ki, nələrsə var idi? Xeyr, rast gəlmədi. Biz baxmışdıq, əməkdaşlar da baxmışdı. Heç nəyə rast gəlinməmişdi. Onun günü səhərçi, onlar gecə gəlib təzən ilkin səhərçi günü gətirəndən sonra aşkar olunub ki, burada belə qan izi var. Ola qan izlərini aşkar ediblər. Evdə də, həyatda da, halbuki həyatda da baxılmışdı, evə də baxılmışdı. Bu yanab meydin Nərmin olub olmamağını kim təsbit etdi? Atasıdır. Deyib ki, dişindən tanıyıb ki, bu mənim qızımdır. Yenə də deyirəm, istifa ərzan vermişəm. Mənə bir polis əməkdaşı kimi hörmət elənmədi. Yəni, bir polis əməkdaşı kimi hörmət qoyulmadı ki, yəni, əməkdaşdır. Mənim ailəmədir, mənim əmum oğludur ilkin. Ona qarşı da şəra, hatta az qala mənə özümü də şər deyərlər. Mən ona görə də istifa ərzamı yazıb bildirəcəm, göndərəmişəm. Yəni, işdən... Azad olmağımla barədə istifa ərzəmi göndərmişəm. Ərzə yazmağınıza səbəb ilkinə qarşı olan haqsızlıqdır? İlkinə qarşı olan haqsızlıqdır, mənə qarşı olan hörmətsizlikləridir. Onunla siz sanki etiraz edirsiniz? Bəli.